Sabradan Sosial Müdafiə Fondunun direktor vəzifəsindən çalışarkən korrupsiya ilə çıxarılmış insan və bu insan sonunda öz həyat yoldaşını belə bıçaqlamış bir insanı gətirib qoyublar Sabradan Mərkəzi Xəstəxanasına maliyyə işləri direktoruna. Bildirdim ki, cənab prezidentin mənə 5 dənə medalla təltif edib, o isə mənə və mənə verilən medalları və məni təhqir etdi. Kanalımıza müraciət edən 2-ci Qarabağ qazisi Abış İsmailov bildirir ki, o bir ildir ki, Sabirabad rayon mərkəzi xəstəxanasında mühafizəçi işləyir. O deyir ki, xəstəxananın maliyyə işləri üzrə direktor müavini Bayram Mikaylov onun pulsuz işə düzəldiyi üçün onu narahat edir və pul verməsini istəyir. O buna etiraz edərək Qarabağ qazisi olduğunu deyib və cavabında isə həmin şəxs onu və aldığı medalları təhqir edib. Şikayətçi əlavə edir ki, direktor müavini illər öncə korrupsiya faktı ilə işdən çıxarılıb və daha sonra Saatlı rayon məşğulluq idarəsində işləsə də, orada vətəndaşla etik davranış qaydalarını pozduğu üçün işdən çıxarılıb. İndi isə həmin şəxs Sabirabad rayon mərkəzi xəstəxanasına direktor müavini vəzifəsində çalışır. Qazimiz kanalımız vasitəsilə ölkə rəhbərliyinə və aidiyyatı qurumlara müraciət edərək bu işə ciddi baxılmasını və tədbir görülməsini xahiş edir. Daha ətraflı video sujetdə. Samir oğlu, 2-ci Qarabağ qazisi. Müharibədən qayıtdıqdan sonra Sabirabad rayon mərkəzi xəstəxanasına işlə təmin olunmuşam və artıq bir ildir ki, həmin xəstəxanada mühafizə vəzifəsində çalışıram. İşlədiyim müddətdə heç bir problem baş verməyib. Artıq 6 aydır ki, o xəstəxanada mühafizə vəzifəsində çalışırdım. Oraya yeni gəlmiş Bayram Mikaylov adlı bir korrupsioner. Yəni bundan əvvəl Bayram Mikaylov Xətai rayonunda Sosial Müdafiə Fondunda işləyərkən korrupsiya halları ilə çıxarılmış. Sonra isə Saatlı rayon məşğulluğunda bir ağsaqqal kişi ilə etik davranış qaydasını pozduğuna görə işdən çıxarılmış və Sabirabad rayon Sosial Müdafiə Fondunun direktor vəzifəsində çalışarkən korrupsiya ilə çıxarılmış insan və bu insan sonunda öz həyat yoldaşını belə bıçaqlamış bir insanı gətirib qoyublar Sabirabad rayon mərkəzi xəstəxanasına maliyyə işləri direktor müavini. Bu insan gələndən mənim günümü qara eləyib, gələndən məndən pul tələb edib, incidib, verib ki, mən ona təmənnasız gəlmişəm. Dəfələrcə bildirmişəm ki, mənim sizə də verəsi imkanım yoxdur. O isə mənə deyib ki, mənə daxil deyilsən, qazisən. Mən ona bildirdim ki, cənab prezidentin mənə 5 dənə medalla təltif edib, o isə mənə və mənə verilən medalları və məni təhqir etdi. Halbuki həmin medalların üzərində Azərbaycan Respublikasının üçrəngli şanlı bayrağı var. Bu insan Azərbaycan bayrağımızı, mentalitetimizi təhqir etmiş bir insandır. Bayram Mikaylov haqqında bütün adəti orqanlara məlumat vermişəm. Bayram Mikaylov haqqında hələ ki, heç kim tədbir görmür. Bayram Mikaylov gəldiyi müddətdən düz 100-ə yaxın işçini işdən çıxardıb, 100-ə yaxın işçini işə götürüb. Buradan da belə qənaətə gəlinir ki, təbii ki, Bayram Mikaylov bunları təmannası olaraq götürməyib. Məndən bir qazidən belə pul tələb edən insan indi sıravi vətəndaşdan nə tələb edir, indi Allah bilsin. Mən indi bunu işdən azad olanların siyasi. Bu isə işə qəbul olanların siyasidir. Mən buradan cənab prezidentimizə, Dana Kamran Əliyevə, Mehriban xanıma, adəti qurumlara səslənirəm. Bayram Mikaylov haqqında ciddi tədbir görülsün, bir ölçü götürülsün. Bayram Mikaylov bildirir ki, mənə heç kim heç nə eləyə bilməz. Vacib işim olduğu üçün icazə aldım. Bayram Mikaylov bizim şöbə müdürü yanına sağıraraq bildirir ki, sən sıxışdırıb sən ona niyə icazə vermirsən, bu insan məndən əl çəkmir, bu insan mənə canım qəsd bezdirib, intiharətdən gətirib çıxardıb. Yeni maşın alıb, maşında xəstəxana dövlət maşının nömrəsini açaraq öz maşına bağlayıb 10-10-549 nömrəli maşını öz plakasını açaraq 54AA-046 nömrəli maşının plakasını bu üstündə bağlayıb. Bağlamaqda məqsəd odur ki, dövlət maşınına 500 manatlıq talon ayrılır, benzin talonu ondan istifadə edir. Bu insan dövlətin malını mənimsəyir. Bu Bayram Mikaylov haqqında
ciddi tədbir görməyə xahiş edirəm. Qeyd edək ki, səsləndirilən fikirlərə görə Kanal 13 məsuliyyət daşımır və qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.